Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 5 may 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bazar günüdür, hamınıza gözəl istirahət, gözəl dincəliş, rahatlıq, xoş ünsiyyət arzulayıram. Bugün ənənəmiz uyğun olaraq bazar günü efirimiz sizin ixtiyarınızda olacaq axşam saat 9-da, yəni 21:00-da ruhumuzun şəfası verilişi. Müsalə Əliyeva ilə müştərək apardığımız veriliş və bugün mövzumuz astrologiya olacaq, canlı yayımlanacaq. Baxarsınız, rəylərinizi, suallarınızı yazarsınız. Həm də Müsala xanım da çox həyəcanlıdır. İlk dəfə astroloq kimi onu cəmiyyətə təqdim eləyəcək. Dəstək verin, suallarınızı verin. Yəni, ilk dəfədir. Yəni, o uzun müddət qarşılıqlı şəkildə bir-birimizə təkan verdik və o bilgiləri öyrəndi, elmi astrologiyanı mənimsədi. Bugün artıq neçə illərdir, bilirsiniz ki, kanalımızda çıxış edir, amma artıq onu, belə deyim, yoxladıqdan sonra bir, necə deyim, təcrübəli peşəkar olaraq gördüm, artıq cəmiyyətə, efirlərə astroloq kimi çıxa bilər və hər bir, belə deyim, dediyi sözün də bir elmi izahı mütləq onda var. Ona görə istəyərdim ki, bugün o verilişə baxasınız. Ruhumuzun şəfası. Axşamsa hər bazar günü onsuz da bilirsiniz. Axşam saat 21:00-da olur. Baxın, ilk olaraq o ibtidai suallar ola bilsin verim. Amma növbəti o videonun altından hansı sualı yazsaz sizi ilgiləndirən, proqnozdan getmir söhbət. Ümumiyyətlə, astrologiya ilə bağlı daha çox elmi suallar olsa şad olaram. Yönəldin, Müsala xanım növbəti verilişlərdə də o barədə danışacaq. Numerologiyadan, rəqəmlərdən danışmışıq, çox az adam baxıb. 270 minlik abunəçimizdən çox az adam baxıb, heç 4000 baxmayıb. Yəni, mən bu videonu çəkənə qədər heç 4000 baxmamışdı. Mən deyirdim ona 40 min, 140 min, 150 min adam baxar. Çünki orada əslində qızıl xırdalıyır, rəqəmlər, rəqəmlərlə bağlı. Baxın və astrologiya ilə bağlı təqdimatımızı izləməyinizi çox istərdim. Çünki çox həyəcanla gözləyir ki, mən cəmiyyətə artıq astroloji bilgiləri olan insan kimi necə ilk verilişim, debütüm necə olacaq? İstərdim ki, dəstəkləyəsiniz. Ən azı kanalımız xətirinə, mənim xətirimə. Və bugünün, bu bazar günün proqnozları da özünə məxsusdur. Pasiv bir gündür, yəni qeyri-adi bir şey yoxdur. Sadəcə kimin yarımçıq işi varsa onu davam elətdirməyi, dincəlmək bazar günüdür onsuz da. Dincəlmək üçün yaxşıdır, amma yəni qeyri-adi riskli işləri görmək, nəyəsə pul qoymaq olmaz. Tutaq ki, ev alqı-satqısına, daşınmaz əmlak alqı-satqısına gedirsinizsə, vədələşin, sövdələşin, amma dərhal hələ bugün pulu vermək biraz baş ağrısı ola bilər, nəsə pozula bilər. Ona görə bugün ancaq şifahi şəkildə hansısa addımlara atın. Ayrı-ayrı zodiak işarələrinin proqnozları da belədir. Qoç bürcü. Giley güzara, kimi gəldi ittiham etməyə vaxt itirməkdənsə reallığı nəzərə alın. Qoçlar da var da, iki özüm qarışıq ittiham eləmək. Mən biraz yığışdırmışam, amma çalışın, hamınız yığışdırın. Özünüzə tənqidi yanaşın. Bunu bacardığınız təqdirdə nahardan sonra ruhi rahatlıq hiss edəcəksiniz. Buğa bürcü. Paxıl və bədxah adamların müdaxilələrinə fikir verməyin. Həqiqətə yaxın olan arzularla yaşayın. Bürcünüzün hakimiyyətdə olduğu bu gözəl gündə enerjinizi boş şeylərə görə itirməyin. Çünki qarşınızda sizin böyük işlər durur, xırda şeylərə enerjinizi sərf eləməyin. Əkizlər bürcü. Saat 15-ə qədər, yəni günorta saat 3-ə qədər nəzərdə tutduğunuz planları reallaşdırmaqda heç bir problemlə rastlaşmayacaqsınız. 3-dən sonraki müddətdə isə diqqətli olmağınız, daha çox istirahətə fikir verməyiniz yaxşı olar. Axşam saatlarında ümumiyyətlə evdə olmağınız daha yaxşıdır. Xərçəng bürcü. Daxili gərginliyiniz xeyli səngiyəcək. Bu isə başınıza yeni ideya və perspektivli fikirlərin gəlməsinə səbəb olacaq ki, gələn həftə, yeni həftədə onu tətbiq edə bilərsiniz. Həlli mürəkkəb olan işlərə də girişməyin. Ümumiyyətlə, bugün pasiv olmamağınız yaxşıdır. Şir bürcü. İştirakçısı olduğunuz prosesləri gərginləşdirməyin. Qanqaraldan işlərə meyil etməsəniz, hörmətiniz artacaq. Günün ikinci yarısını bütünlüklə maliyyə məsələlərinə həsr edin.
Bunu bacarsanız çox uğurlu bir günü yaşamış olacaqsınız. Qız bürcü. Bugün ulduzlar məclislərdə iştirakınızdan xəbər verir. Dəvətləri qəbul etməyə çalışın. Daxili duyğularınızı tənzimləmək üçün fizik işlərdən uzaq olun, daxili orqanlarınıza da fikir verin. Tərəzi bürcü. Gərgin vaxt olsa da məsləhətli don gen olar deyiblər. İnandığınız insanların tövsiyələrinə riayət etməklə bu dediyim sıxıntıları asanlıqla dəf edə biləcəksiniz. Başladığınız bütün işlərin məsuliyyətini anlamağa çalışın. Yəni, bir addım atıram, bunu niyə atıram, nədən ötürü atıram, bunun nəticəsi necə ola bilər, bacara biləcəyəm, hər halda insan öz potensialına başqalarından daha çox belə deyim, bələddir. Əqrəb bürcü. Həftənin bu enerjili bazar günündə yalnız işgüzarlığınızı artırmalısınız. Hamı istirahat edir, sizdə də işgüzarlıq var. Yeni işlərə başlamaq haqqında sövdələşmələr aparın. Çünki bu addım böyük perspektivlərdən xəbər verir. Oxatan bürcü. Proseslərin inkişafı mənfi istiqamətdə cərəyan etməmək üçün bəzi məsələlərdə ehtiyatlı olmalısınız. Xüsusən də gün ortadan sonra buna daha dərindən cəhd eləməlisiniz. Saat hardasa 4-dən 9-a qədər axşama doğru nüfuzlu və etibarlı adamlarla görüşəcəyiniz gözlənilir. Oğlaq bürcü. İxtiyarınızda olan bu gözəl gün hamıdan çox sizin üçün uğurlu olmalıdır. Odur ki, vaxtınızı boşa verməyin. Müxtəlif ünvanlara baş çəkməklə maddi və mənəvi rahatlıq qazana bilərsiniz. Su tökən bürcü. Taleyə yüklü məsələlərin həlli üçün perspektivli təqvimdir. Bir anda fikirləşin, taleyə yüklü nədir? Yəni, mənim həyatımda biri var, ütü qırılıb, nə bilim, lampa partlayıb. O deyil, o taleyə yüklü deyil, o məişətdir. Amma taleyə yüklü, yəni həyatınızı dəyişdirən, müsbətə doğru dəyişdirən, məsələn, işdən çıxmaq, yeni iş tapmaq, yaxud da yeni iş qurmaq, iş yerini, yaxud da yaşayış yerini dəyişmək, xaricə getmək. Bu taliyə yüklü şeydir. Xaricə səfərdən getmir. Nəsə iş dalınca, nəsə evlənmək, nəsə yeni bir şeylər eləmək taliyə yüklüdür. Yəni, belə bir məsələlərin həlli üçün gözəl təqvimdir, perspektivli təqvimdir. Yəni, bunu bir yaddaşınızın bir yerinə yazın. Mövcud problemlərinizi aradan qaldırmaq üçün əhəmiyyət kəsb edən adamlarla görüşün mütləq. Qarşınıza qoyduğunuz hər hansı bir işdə məsuliyyətsizlik eləməyin. Balıqlar bürcü. Sürprizlərlə dolu bir təqvim yaşayacaqsınız. Kiçik gərginlikləri nəzərə almasaq, ətrafınızda cərəyan edən hər bir hadisə ürəyinizdə olacaq. Maraqlı görüşləriniz də gözlənilir. Balıqlar bürcündən bir nəfər var, hər zaman nə vaxt ayda 1-2 dənə negativ gün olur da, mən neyliyim, özümdən demirəm, gərək planetar quruluş deyək ki, çatdıram. Dərhal yazır ki, sizdə elə, deyəsən, balıqlarla düşmənçiliyiniz var, həmişə pis şeylər yazırsınız, yalan deyir. Bax, o deməkdir ki, həmin adam ancaq negativləri görür, yaxşı şeylər görür. Bax, bugün görsünüz necə gözəl gündür, dünən də yaxşı idi, sabah da bildiyim qədər, indi tam hazırlamamışam, bildiyim qədər yaxşı gündür. Onları unudur, ona fikir vermir. Amma bir dənə negativ olan kimi, belə, bəzi adamlar var da, gedir bir məclisə, hər şey gözəldir, hamı deyir, gülür, amma deyir, filan kəsi gördü, necə giyinmişdi. Fikir ancaq ondadır. Çünki adamın antennası, şəbəkəsi ancaq negativlərdir. Filan kəsi gördün, yaxşı idi, amma filan kəs ağzında saqqızı marçıldada gəzirdi. Yəni, ora yönəlməkdənsə, hətta yarı, oradakı məclisdəkilərin yarısı o cür olsa belə, siz yaxşılara baxın. 3 nəfər yaxşıdırsa, siz ondan qidalanın. Belə deyənlər var, amma balıq, mən ümumiyyətlə, bürcə görə insanlara qiymət vermirəm. Mən şəxsiyyətinə görə, insanlığına görə, ruhuna görə, qəlbinin təravətinə, saflığına görə qiymət verirəm. Mən həmişə deyirəm, dostlarımın bəlkə də 70%-in heç bürcünü bilmirəm. Filan bürcdü, sən o tərəfdə otur, filan bürcdən gəl yaxına. Mənim yanaşımamda belə şey yoxdur. Hansısa bir bürcünən o astroloq olmayanlardır, o peşəni, sənəti, elmi bilməyənlərdir ki, hansısa bir bürc buna nə vaxtsa pisliyi eləyib, daima o bürc haqqında pis şeylər yazır, sarsıdıcı şeylər yazır. Bizdə o şey yoxdur. Mən özüm qoç bürcəm, görürsünüz, qoça çox vaxt negativ çıxır. Mən onu neyim, necə planetar quruluş hansı konfigurasiyadadırsa,
Mən də onu çatdırıram. Yəni ki, siz də bunu belə bilin. Belə, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza bir daha deyirəm. Əziyyət çəkib verdiyimiz canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozları izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.